Salam, vaxtınız xeyir olsun. Sarıyer rayonundan Namıq qardaşın sifarişlə yığıb hazırlamışam. Çəkin paylaşın, mənim qardaş özü görsün, həm də digər müştərilərimiz görsün. Bu şunur bu qaydada keçir armatura, baba bu qaydada. Bu şunur isə bu qaydada keçir çəkdiyiniz məftilə. Baba yuxarıdakı düymə mal üçündür. Mal tüysüz olduğu üçün zəif tok bəs edir. Aşağıdakı düymə qoyun üçündür, daha da güclü vurur. Qoyun tüylü olduğu üçün gərək tok biraz yüksək olar. Bu düymə isə yağışlı havalarda istifadə etməkdən ötərdir. Yağışlı havalarda sıfırda qalır, ayda havalarda 1-də qalır. Bu düymə isə zaryadkanın göstərməsi üçündür. Yəni sahədə bilənmək üçün zaryadkası var və yaxud yoxdur, onun üçün. Yəni 12,3 volt varsa deməli zaryadkası var. Yox, o yenirsə 10 volta, 8 volta o zaman gətirib evdə belə bir adaptörü var. Bunun vasitəsilə zaryadkaya qoşmaq lazımdır. Bunu tax. Bu qoşursunuz gərginliyə. Bunda bu bölümdə yeri var. Bura qoşdur. Yaşıl yanır. Gərginlik verən kimi qırmızı olur. Batarka donanda yenidən bu yaşıl rəngdə bir işıq yanır. İnşallah qardaş yola salacağım gəlsin. Xeyirli uğurlu olsun.